Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Ya Rafiqa limen la Rafiqa leh. Ey Allah'ı ki, Rafiqsen o şahısa ki Rafiqi yoktu. Munissen o şahısa ki Munisi yoktu. Duayı ki, Arap dilinde siz azizlere okudun, uzuk terin nimet ve büyük bir rahmet Allah tarafındandır. O insanı ki Allah'ın kuralların ve Allah'ın emrine itaat edir. Kendiniz bilirsiniz ki, eğer biz nimetlere şakir olsak, eğer verdiği nimetlerin Allah'ın şakir olsak, Allah mutal ve adiyi le azidennekum bizlere verirdi. Ve in şekertum le azidennekum. Uzukterin nimeti ki, en büyük nimeti ki ve rahmeti ki bizlere eta edildi Allah, o nimet iman nimetidir. Allah'tan istiyor ki, imanı rasıx ilə dünyadan gidi. Bu dünya məmərdir, bu dünya bir yoldur ki, herkes bu yoldan gidip, ahiretine bir şeyler kazanıp ve ahiretine kazanandan sonra ya kazana kazana dünyadan çöçüp gidir ahirete. Hazreti İsa Aleyhisselam bir xəstənin başının üstünə gəlir, görür ki, həb Allah mütəala xəstə olaraq şakir və şükür edir. Hz. İsa aleyhisselam ona şöylə buyurur ki, nəyinə sən Allah'ın nə nimətinə sən şakirsən və şükür edirsən? Xəstə buyurur ki, Allah bənə imanı rasıq veribdir. O imanı rasıq ilə bu xəstəliklərinin qarşısında sabırlı olur. Əziz dəyərli müminlər, iman böyüklərin rəhmətdir Allah tərəfindən ki, Allah mütəal əgər birini istəsə xeyir və gözəllik ona verər, o imanı onda gücləndirər və imanı rasıq edər. Kendiniz bilirsiniz, iman çok büyük bir insanda kanattır. Eğer insanın imanı olmasa, bu dünyası da xarab ve ahireti de xarabdır. Ve bizler gerek şakir olaq Allah'a ki, bu Recep ayında, Şaban ayında ve Ramazan ayında bu nimeti bizlere əta edib və Allahdan istəyir ki, bu neyməti bizdən, əlimizdən almasın. Hikayəti var Həzrəti Süleyman əleyhissəlamdan ki, kəndi məsləyi bunun xalat oxuyardı və ondan məaş ələ gətirib və yaşamağını davam edərdi. Amma Allahdan rizqi vəsi və büyük bir rizqə sahib olmaq istədi, Allah ona əta etdi. Bir gün bir çocuğu dünyadan gedir, çox ona üzülür və Allah mütəal buna istəyir bir hikmət ölgədə, iki mələki göndərir bunun tərəfinə. Bu iki mələk bir plan ilə Hazreti Süleyman Aleyhisselam'ın məhsərinə yetişirlər. Və istəyirlər Hazreti Süleyman Aleyhisselam hakim olabların ortasında. Biri deyir ki, ya Süleyman, ben əkin əkmişdim. Bu gəlib benim o əhdi şeylərimi vurub bir-birinə və xarablayıbdır.
Hz. Süleyman deyir, sən bu işi yapıbsan, zaminsən. Bu birisi mələk deyir ki, o əhdi yer ki əkibdi, yol üstündə əkibdi və mən yolda həqq olmamar deyirlər və hər kəs də bu yolda yürüyə bilər və bu qəsbi yerdə duyub o əkin əkib. Həzrəti Süleyman dönür obrisinə deyir ki, sən zaminsən, sən niyə yolda cəmaətin yolunda əkin əksən? O mələk fürsətdən istifadə edib buyurur ki, ya Süleyman, bu dünya həbsi yoldur. Burada əkin əksən, yol üstündə əkin əksən. Sən bir coculuğa təhəmmül edənmədin, sabır edənmisən, ağlayırsan. Və bu caddə və bu yol içi biz bu dünyada yürüyürük, həbsi bu dünyanın caddədir və yoldur. Və bu yolda biz yürüyürük ahirətə tuşə və zad kazanırıq. Əməllərimizi bu ayda yerə islah edək. Əzizlər, bu dünya kalmalı dünya deyil. Əgər getməsən, zorla kəndi aparacaq.